Prezident İlham Əliyevin fərmanı ilə daşınmaz əmlakın dövlət reyestrindən elektron çıxarışın məzmunu təsdiq edilib. Fərman indiyədək kağızda verilmiş çıxarışların elektron formada tərtib edilməsini və elektron hökumət informasiya sistemində yerləşdirilməsini nəzərdə tutur. Bu fərmanla 2006-cı ildən 2019-cu ilə qədər dövrə əhatə edən intervalda verilmiş kağız çıxarışlar, yəni mülkiyyət və digər hüquqların təsdiq edən sənədlərin elektron şəkilə transformasiya olunmaqla onların elektron hökumət informasiya sisteminə yerləşdirilməsi tapşırığı verilmişdir. Və əlavə olaraq onu da qeyd etmək lazımdır ki, sual yarana bilər sözsüz ki, hər kəsdə çıxarışların, kağıt çıxarışların məhv olması, itməsi halları ola bilər. Bu halda əvvəlki dövrlərdə əgər yeni çıxarışın əldə olunması üçün polis orqanından arayış, qəzetdə elan tələb olunurdusa, yeni dəyişikliyə əsasən yalnız ərizə ilə müraciət olunmaqla qısa müddət ərzində elektron şəkildə çıxarışların əldə etmək mümkün olacaq.